Azadı var, heç bir maddi maraq azadı yoxdur. Sadəcə cəmaatdan ötürü bu Bəlkə 100 dəfə gəlibdir. Mən də şəhid atasıyam. Bununla bərabər gələnlər çoxdur. Biz maddi maraq azadı yoxdur. Sadəcə bu adamların marağı odur ki, mən 1 kilometr yarım getmək istəmirəm. Mənim evimin yanından avtobus marşrutu işləyibdi. Bir səhər gedir, bir dəfə biri də ondan deyirsə, ya 15 dəqiqə sonra gedir. O qalan vaxtlar biz avtobus görmürük. Biz xahiş edirik, mən bir şəhid atası deyirik. O ailə məhləmizdə çox adam gəlmək istəyirdi, sadəcə biz gələ bilmişik. Gələ bilmək yanı, hamı gələ bilmək. Bir dəfə səhərlər işləyir, bir də axşam. 168 nömrəli. Kimdir daha? Deyə bu kimdir? Həll olunur. Həll olunur, qadağım. Kimdir həll olunur? Həll olunur. Yox, kimdir çıxsın, cavab versin. Mən o kabinetə gəlməkdən belə yığılmışam. Hələ eləyən şəxs gəlsin bir dənə. Çıxsın özü təqdim eləsin. Qurban olsun. Qurban olsun. Çıxsın təqdim eləsin. İbrahim şəhər girmə. İbrahim şəhər girmə. Çıxsın cəmaatı təqdim eləsin. Kim gəlir? Kim gəlir? Kim gəlir? Kim gəlir? Kim gəlir? Eləsin. Yox da belə bir şey. Bu söz bizə qutarmaq. Bax beləcə bizi bu vəziyyətə qoyurlar. Bax gəlirik, gedirik. Bax bu da deyər həll olacaq. Kimin adından deyir o? Çıxsın bizə desin. Siz kimin adından bizə deyirsiniz həll olacaq? Məsəl üçün. Xahiş edirəm. Yox, siz çəkilişlə deyirsiniz. Çəkilişlə deyirəm, bəli. Çünki biz məcbur olmuşuq. Məsələyə baxılacaq, narahat olmuyor. Məcburuq. Mən narahatıq ki, gəlmişik. Niyə narahat olmuyor? Şey, hamının məsələsinə baxılmışıq. Heç kim məsələsinə baxılmışıq. Haçan olacaq. Kimdə olsa hərəkət gəlsin, bizə cavab qarşısında söz versin. Çəkilişlə. Məcbur olub ki, çəkilişlə gəlmişiksə. Dəvət eləmişlər. Bir də reisdən bağlı gəlməmisiniz. Gör nə deyirəm. Mən ayın 7-sində gəldim bura. Gəldim, qəbula düşdüm. Dedilər müsahibə olacaq. Qayıtdılar da ki, gedim özümüzdə adam tapım. Ya qardaş, dövlətin olan texnikası mən niyə gəlib gəzməliyəm? Mən niyə müsahibə adam çıxartmalıyam? O adam çıxardıb təmin eləmədi. 10 min əhali yetim qalıb. Başa düşdünüz? Nazim adında adam cəmaata paz olubdu. Narahat olmayım, nə ki düşürüm. Aqsaqqal adam. Aqsaqqal adam üçüncü qarışı meclis sinifdir bu cəmaat. Qalalı alım, səbrim var. Yoxdur səbri, üçüncü meclis sinifdir. Səbrimizi alır ki, bir səbrimiz var. Bir səbrimiz yəni, bəstir. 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 Vətəndaşın şikayətinə baxmamalısan. Baxılmalıdır. Bəli, şikayətimiz var. Nə deyirəm mən? Siz niyə gəlmisiniz? Yoldaş komandir aparırsınız. 3 ildir səbr edirik. 3 ildir. 3 ildir bizə bax beləcə nə başa gəlmədi. 3 ildir. Səbr. Maşallah hər hansı qapını dolub da daşıb. Mühafizə qoyub qaçdı. Gərək özün təqdim etməli bu şəxsi. Deyirəm bax kimin adından deyir. Ondan sonra biz də cavab verməliyik. Nə mühafizə yoldan keçən gəlib bəlkə bizə. Vallahi bu dəqiqə kəndin cəmaatı mən güclə saxladım ki arvadlar var ki buranla da əlində çəliyinə titrədi dedi mən də gedirəm. Dedim arvad. Abirçi arvadsan getmə. Biz gedirik cavab verəcəyik. Qazimiz var ki, Bir ay keçir üstündən. Bu oje biz oynatmaqdır. Sizin məsələ. Torpağı alan kasıbın evladı. Döyüşə gedən kasıbın evladı. Məmur oturacaq orada kabinetdə. Siz toplum istəyirsiniz də qəbul olunmasın. Bəli. Yox, heç çıxsın. Bizim kabinetin qarşısı var. Çağırıb gedən adam gəlsin. Biz gəlmişik. Biz gəlmişik. Bir dənə adam çıxsa biz gün real cavab verir. Mənim şəhərdə nə işim var? Kabinet hamının kabineti. Yox, iki nəfər aparsın ora. 50 dəfə söz verə, gedin. 30 dəfə gəlmişik, cəmaatın dövlət məmuru deyə. Zəhmət olmasa dursun gəlsin xalqın qarşısına. Cəmaatın sualı budur. Cəmaatın tələbatı budur ki, gələn xalqa xidmət eləməlisiniz. Nə qədər xalq əziyyət çəkməli. Bu dəqiqə bunun hamısının xəstəsi var evdə, işi var, gücü var, uşağı var, məktəbi tullayır, işin tullayır. Hamısı gəlir ki, gedək məsəl üçün bir xoş söz eşidək. Hər gələndə deyir, gedin baxacağıq. Gedin baxacağıq. Bu 3 ildə nə oldu bizim bir dənə Azərbaycanda bu boyda buslar gəlib parklar doludur. Gətir ver, kartımla ödəniş eləsin cəmaat. Bir dənə çatışmaz biz kəndimizdə əgər bir ay bizə bir dənə möhlət ver. Əgər o ayda sənin avtobusu düzəltmə sözünü mən o kətdən cəmaatın özünü sürgün edəcəm. Yol mənim deyil, bura heç kim girə bilməz.
Ora elə gözəl şərait yaranıb ki, orada 190 nəfərlik bağça tikilib, orada məktəb tikilib 192 min neçə nəfər. Hanı sizin müsahidiniz, hanı sizin çəkilişiniz, hanı sizin içəridə nəyimiz var, gəldi kabinetə, nə edirsiniz? Bu cəmaata cavab verir. Allahın adı bizdən adam gəlir. Çər yaxınlaşmaq qarşısında. Bizdə məhsas şikayətindir. Heydər müəllim var, çağırın, kimdir gəlsin burada, Heydər müəllim, xoş gəlir. Bu cəmaata cavab verir. Cəmaat mərbəli, hanı sizin avtobusunuz, hanı sizin müsahidiniz? Niye bize kəndə yadıran yoxdur? Niye Nazim müəllim orada lotoluq edir? Niye gələni eşşək balası kimi ifadəmlər? Qovur! Qərar gəlir ki, bu cəmaatı burada qalır. Bizim əsas şikayətimiz buranın səlahiyyətli nümayəndələrindəndir. 160 nömrəli marşdır. Fəhli adamdır, onun başı bir şeydən çıxmır. Qurban olun. Rəhbərlik təyin elədi ki, qədər saxlanca bir göndərdi, onu peçatladılar. Bax, Allahını saxdı. Müqamət göstərdi. Hamı gəlsin. Gəlin hamımız gəlin. Hamımız eşləşdirir. Heydər müəllim. Sizə böyük görmətlədir. Bax, bizə dəyilə bir söz deyim. Bak, cəmaatı qulaqışıdır. Sizin ünvanınıza, mən dediyim söz Allah bilir. Dedim Heydər müəllim, bir, elə bir cənab, bir müəllimdən görüşdük. Həmin bak, bir de Hidayət müəllimdən gəlmişdir. Ve bak, işinlə. Dedim, dediklərimizi qəbul elədi. O dərəcə çatdı ki, dedi ki, insan vaxtı, vaxtımız varsa, bir dənə də maşın tapın. Tapdığımız maşını, gör nə deyirəm, gətirdik. O dedi, mənim adımı canlandırmayın. Dünən mənə dedi ki, zəng elə, dedi Fətullah kişi. Mənə elə bir qorxu gəliblər ki, qurban ol, mənim adım heç arda lazım deyil. Orada yaşayan yaşayır, mənə deyirdi. Mən sizə burada müsahibən aparan kimdi, Natiq müəllimdir. Yoxsa iki, yox, iki müəllim kimdir, daha qaynaq xəttə məzən gələmişdir. İkindi Natiqdir, kimdirsə. Bilmirəm, kiməsə zəng elədim, qaynaq xəttəm götürdüm. Bana deyir ki, sən bir dənə dönən görüm, kimsə mənim daxili. Dedim, qardaş, sən dövlətə qulluq eləmir. İnsansan bizə dövlətə prezidentin dediyi söhbətdir. Bu ki, məmurlar hamısı cəmaata xidmət eləməlidir. Cəmaatın pis vəziyyətdədir. Mən özüm işimi gücümü tutulub bura gəlmə, mən nə dövlətin əleyhinə çıxa deyiləm. Bu cəmaata yazığım gəlir. Mən bütün görürəm. Biz elə sizin məsələni hər gün belə biçməsin məşğul olur. Heydər müəllim, müsahibiyə bilirsiniz nəyə görə çıxmırlar? Onu gəldirmama sübut elədi. Nazim müəllim qoymur. 2 dəfə çıxmışam. Gələn yoxdur. Sizin tapdığınız adam iştirak edilməsi yox, onda elə bir şey yoxdur. Biz orada girməyəcəyik. Heç kim orada hələ gələ bilməz. Biz elə bir dövlətdə yaşayırız, hüquqi dövlətdə. Heç kim elə, biz sərnişini təmin edilməliyik insanlar. Buz kampaniyası bu dəqiqə obyektləri dolu daftabustan qalıbdır. Gətirin. Aşıra bilmir axı. Qəşək yox. Gəlsin, emin gəlməyirsin. Emin gəlməyirsin. Yalan deyər, gözünün iştirakı üzrə deyirəm. Allahımı saxı bir də Nazimin yolunu çəkir. Bir dənə Nazimin yolunu çəkir. Gəldin bizim kişiyə. Deyəm, mən gedəm, bər bax. Heydər müəllim, sizlə gələn yoxdur. Mən gəlib görüşürüm. Niyə gəlib görüşürsən? Gəlib niyə demirsən? Mən gəlib bura əziyyət çəkirəm, qadan varım, dövlətin işçisisən. Niyə gəlib demirsən ki, aqsaqqal gəlmişəm, bax o aqsaqqalla gəl, gəl göstər. O yolda nə problem var, deyə görürüm. Bax, prezidentimizin Allah canını sağ eləsin. 292 nömrəli məktəb hansı küçədədir, qardaş? Həmin küçədə. Məktəbimiz hansı küçədə? 3 dənə bağça hansı küçədədir? O yolda, qurban olum, adam Allahın danmaz. O yolda Dərnəgül Turasıdır, Nazim Doruyla dayvaların işlədir. Dayva bizim küçəylə də gedib gəlib. Vüsalın vaxtında, sənin yadımdan çıxıb, mənim yadımdadır. Onda nə təhv olurdu, gelirdi, gəldi. Mübariz müəllim gəldi, Heydər müəllim, bağışlayın dədə. Mübariz müəllim sizin vaxtınızda gəldi, yadına gəlirsə. Bir ayda yoldaşlar gedib oraya, bazar günü gedib. Mübariz müəllim gəldi, bax, həmin bax, bu Elbin idi, o birisi uşaqlar hamısı yadımdadır. Baxdı, qayıtdı ki, siz niyə mən anlamırsınız ki, bu küçədə yol yoxdur, bu küçədə əhali yoxdur. 3-cə gün deyədi Fətullah kişi möhlət verir. 3 gündən sonra 21-i ildə 5 oktyabrda möhlət götürdü. 8-də həmin bu Nazim gələn görə daş yağaydı. Nazim gəldi, cəmata paz gəldi. O gələndən bu kəndi bax belə yığıbdır. Mən Qarabağ əlisiyəm, nə istəyirəm? Bu boyda olmaz, mənim də qardaşım şəhiddir. Həmin oğlu şəhiddir, özüm küçədə yanarılmışam. Bu qayda hasıldır olmaz. Biz bunu çıxardırıq, iki dəfə çıxartmış önünü. Baxa bilirsiniz, sizə girin arxivə də baxın, keçmişə də baxın. Qurban olum, Heydər müəllim. Biz tənzimləyiciyik, biz daşıyıcını məcbur Bakubası deyirsiniz. Biz Bakubası deyə bilmirik, ora girin. Biz onlara deyirik ki, çıxardırıq bu vətəndaşlar gəlsin. Onlar gəlmirsə, biz onu necə deyək? Niyə gəlmirlər? Nə deyirlər ki, gəlmirlər? Bax, yola sizə gəlmirlər. O küçədə, Nazimin adına Nazim gəlmirlər. Yəni, kifayət qədər sayılmayacaq orada. Bilirsiniz, biz
kifayət qədər müştərək olmuşam. Davamını işlədik, ondan sonra yığıb gələk, bu da davamını işləsə yığacaq. Bir də ahali oradan da çoxdur. Oradan da çoxdur burada ahali. Sizə yalan deyirlər, o gəl sağ yalan deyir, o bir də gəl ona yalan deyir. Hamısı da yalan deyirlər. Müsahibiyə gətirdiniz adamı, gəldi özü, 5 dənə çiçək kimi dayvasının şəkillərini də göstərdi. Dedi mən canla başla, kəndin şəraitinə baxdı, Allah gördən baxır. Güldü, dedi məllim, nəyə gülürsən? Dedi bu boyda kənd cəmaatına, bu boyda gül kimi, çiçək kimi yola, niyə mənim avtobusum girməməlidir? Amma dedi mən getməyəcəm ora. Kəndinizə dedi, əgər sizə dedi, gəlib baxış edib. Elan edirlərsə, sabah ilə mən avtobuslarımı salıb. Bu adama zəhk gəldi. Mənə deyildi ki, siz avtobus tapmırsınız. Verdim bura. Hayır, biz axşam danışdıq ki, biz indi elan verəcəyik. Sabahla, o zaman iki günə də. İndi mən onu verəm, da edirməm. Gəlsin, mən də istəyirəm gəlsin də. Biz də qorxaraq bu yatım səhkdir. Çox sağ olun, qarşılıqlı. İndi mən gör nə deyirəm, bu adamla mən əlaqə saxlayanda, buradan əlaqədar oldu ki, bizim telefonu verin bura, biz görək kimdir. Mən bunu telefonu deyəndən sonra, bu adam bana zəng elədi. Dedim əllim, xayiş edirəm mənim telefonumu sil. Dedim nə olub, dedim ağa, o qədər xoq gəldilər ki... Ardın aynadan? Yox, Nazimin adını. Bir başdan orada bunu deyibdi ki, yol mənimdir, ora mənimdir, kişi nəsən gir ora. O özü heç o marşruta girib iştirak eləmədi. Mən sizə əmini ilə deyirəm, o daşıyıcını bizə tanıttırın. Gəlsin, mən onunla görüşürəm. Yox da, nə? Bu hansı dövlətdir ki? Hansı zəmanı? Mən şəxsən onu qoruyacaq o daşıyıcını. Mən sizə deyim, o mümkün deyil. Nazimi də çağıracaq, onu da. İstəsən, hansı zəmanı? Mən harada da bacaqlarım, sakın. Adını verin mi çox? 21-ci dənə edirməli. Bax, buraya çəkilişə bağlı, o hərəkət elədi avtobusu. Amın yatıb 168 168 avtobusudur bax. Vay edərmən. 168 avtobusu səhərlə gəlib bir dəstə zamanı aparır, sonra girirdi qopsunda. Siz adamı bizlə əlaqələndirin. Biz çıxardırıq 2 dəfə. Məsələ burasındadır. Çıxardırıq. Heç kim gəlmir. Bizə də lazımdır ki, siz nə gəlin? Yenə dedim sizə. O sözdə yenə qayıdır. Gəlməyəcək, Nazim çıxsın gəlinlər. Nazimi çıxardım 169-dan. Mən xahiş edirəm bu cəmaatın adına. Çıxardırıq o kəsdən. Çıxan kimin adı düzələcək? 100 dənə daşıyıcımız var. Gəlsin özü işləsin də. Çıxardın, bax bu gün qərar verir ki, çıxsın o kəsdən. Sabah biz kəndimizə eşya arabası ilə gedəcəyik, İraq üzümüzdən. Sizi narahat edəməyəcəyik. Bu boyda bizi taftaladığımız bəsdir. Mən deyir, Qarabağ əlləsəm, İraq uzunuzdan qələtlər elir, kimsə duxu var. Ha, bu boyda da haqsız olmaz. Siz Nazimi birində çağıracaq, siz o daşıyıcıdan nömrəsini verin bizə. O istəmir ondan işləməyə. Deyir, üzvə gəlmir, biz tapacağıq. O adam çıxsın, marşrutdasın, gözün çıxındır o. Kəndimizin cəmaatı. Biz çıxartıcaq edirik, amma biz bunu çıxartmaq, qorxmaq nədir? Hansı dövlətdir ki, bunlar qorxmaq? Biz onu qoruyacaq, gəlsin müsabiqədə uçsun, mən onu təmin edəcəm. Deyir ki, qardaş, sabah deyir, bana deyir, duxun var, gir ora. Siz onu məsəl ki, gəl, bəri bax, 168 gəlmişdi qabaq gələndə. Onun şüşəsi də qırıldı, pəncərəsi də qırıldı, həmin Nazim özü qəşək bilir. Onda kim qoruyurdu onu? Hamısı gəlib bana deyirdi, Fətullah kişi bizə demişdi, qarant durasam, niyə qırırlar? Deyirdim bircə dənə kameramda göstər kimdir bu dəqiqə. Mən özüm gedim onun zatına nəql edib gətirib sənin güzünü alırım. Mən ofasın bu axsaqqalar hamısı istəyir ki kəndinizə gələcək olsun. Bir əziyyət çəkirik. Əziyyət çəkirik. Vallahi çox əziyyət çəkirik. Özü işləsin, deyilməli. Nazimiz prezidentə məktub yazdıq. İki dənə sənin işləsin. Asfaltımızı çəkib. Vətənimizi açıb. Çağıracaq onu bura. Biz neçə dəfə dedik? Bir idi, ikiyə qaldırdıq, üçə qaldırdıq. Deyir ki, adam getmir. Gəlmir abi. Bir dəqiqə üzr istəyirəm. Yox, onu çağıranda bu kişini də çağırın. Bir dənə sizdən artıq tələb edəcəm. Mən işləyəcəm. Bunu çağırmasam yalan deyəcəm. Mən özüm gələcəm. Bir dənə Heydər müəllim. Canla Gəlirsiniz, özlərin də şəhət edəcəm. Mənim özüm gələcəm. Gəlirsiniz, səhərin sübündə, səhərin sübündə. Siz Allahın altında gəlib görəsiniz, cəmaat yağışın selin içində deyə qrafiklər bizə verəndə, pandemiyanın vaxtında o dəfə də sizə göstərdim. Sağın altından başlayıb bu avtobuslar pandemiyanın vaxtında maskalı bir-birin belində gedirdilər. Onlar elə qəşəb pul qazandılar, bəyənmədilər. Bax bu qrafiklə, saat 6-da Bəkçinin yanına kətdən çıxdı. Bu məsələni biz... Bu ucə bizi bezikdirdi, başa çıxsınlar. Müsabiqəyə də çıxartmışıq. Biz istəyirik ki, onu təmin edək. Amma siz deyirsiniz, daşıyıcı qorxur filan, belə şey ola bilmir. Məsələ burasındadır ki, o adam deyir ki, xət mənimdir, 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 şəxsi xətdir. Ora girən olmaz. Kişi niyə yoxdur? Deyir ki, Allahlarına şükür eləsin ki, mən bu avtobusu görmüşəm. Kim gəlmək istəyirsə, biz özümüz danışalım. İndi məsələ də burasındadır ki, belə deyək də, biz tanıdığımızı bilirsiniz nətərdir. Dövlət səviyyəsində siz özünüzün o qayda, məsələn, səlahiyyət çatmır ki, deyərsən ki, bu şirkətdir. Mən şirkətəm. Bus olsun, kim olsun, busun o qədər avtobuslar var, gəlsin. Qayni eləməsə, biz səsimizi kəsirik.
Bulsun odaya ver bak. Olar ki 1-2-3 gün biraz 139 numara marşrutu. Zeynep 139 marşrutun cemaat çıkmağıyla 2 gün içinde həll oldu marşrut. Orada dayva gelirdi. Avtobuslar, binanın içine 50 tane avtobus girir. Həmin bizim o köhnə bina dediğimiz. Zabratın küçələri elə küçələrdir ki, bizim küçələr orada 1000 dəfə şərəkdir. 50 dənə avtobus girir. Qurban olum, kimsə girib ortaya mənəm-mənəm eləyir, dayvaları sayını artırır. Bir məsafə söhbətidir. Bizim kəndə istəyir ora dayva girsin, istəyir balacası girsin, bizim küçə şəhərə çıxır. O vaxt yedirmiş ki, yadıma gəlib binə mərkəzə. Bu adamın planı heylədir. Biz iki addımı niyə getməliyik? Bizim bütün cəmaat şəhərdən uşaq okuyur, təhsəsin babası gəlir. Biz o planı çıxartdıq müsabiqəyə, bu başlıqlar. Yaxın durmayacaqlar, nazim onun olmadı. Mən yenə deyirəm. Yəni, nazim isə biz nazim məsələsini həll edirik. Həll edirik, so. O elə bir kim dedi mənə ona görə. Bax o günü arzuya bir dərə söz işlətdim sizə. Elin müəllimdə dedi də. Burada söhbət oldu ki, qeyri-qanuni. Bax o qeyri-qanuni dediyimiz kəndin içində 3-4 dənə onun məsəl üçün avtobusu var. Onlar elə bir ki, bu dəqiqə onlar belə kəndin içində cəmaatı körpüyə kimi gətirirlər. Gör nə günə qalmışıq ki, 4 kilometr yolu Emin müəllim o gün deyir 1 kilometr yarım. Gələndə sizə mən kilometrajı göstərəcəm. Gətirirlər körpünün altında tökürlər. Oradan düşür yağışın günündə uşaq bilmir Allah. Məktəbə gedən tələbə bilmir bir boğma çörək pulu saxlasın cibində. Bilmir zad eləsin. Nətər 2-3 dənə avtobus dəyişdir. Vallah haqsızdır. Gələcək. Vallah günortadan sonra ya günorta ya sabah səhər. İnşallah mənim nömrəm var. Lazım olar bir də təkrar eləyə bilərəm. Oldu görüşəcək yoldaşlar. İnşallah. Yox, biz heç kim müsaadə. Yox, bəs biz deyirik, siz dinlədiniz də. Burada qeyri-adi bir şey. O bizim üçün mətbuat xidməti var, o sizin sualınızı cavab verir. Oldu, danışdım, mən gələcəm oraya. Görüşürüz, sizin nömrədə bizdə var. Problem yoxdur. Oldu, sağ ol. Narahat olmayın, gələcək şey eləyək. İştirak elə. Anladı. Söz verdi ki, ya bugün gün ortadan sonra, ya da sabahlarsı, gələcək olaq. Olan problemi həll eləməyə çalışacaqlar marşrutla bağlı. Bura birinci dəfədir gəlirsiniz? Yox, ora gəlmişik bir neçə dəfə gəlmişik. Birinci dəfə biz gəlmişik, bizi dəvət eləmişlər Hidayət müəllimlə. Sadəcə öz fikirlərini çatdırmağa. Mən ona görə sizə dedim, siz eşitdiniz. Dedilər ki, binə mərkəzinə, mən də onda etiraz elədim. Dedim, bizə şəhərə lazımdır avtobus, binə mərkəzinə ehtiyac yoxdur. Ona görə də mən sizdən də artıq dərəcədə xahiş edirəm. Bizim bu fikirləri nəzərdə saxlayasınız, canlandırasınız. Biz belə fikirləşirik ki, bugünkü gün dayanmayacaqdır. Bu gündən sonra əgər bizim planımıza, bizim fikrimizə baxılmasa, prezidentimizin başı sağ olsun, biz prezidentə qədər gedəcəyik qəbuluna. Bu cəmaat 21-ci ildən bəri bu günlərə çıxmışıq. Sizcə, hansı bir məhəllə eləməlidir? Bizim məsələmizi birinci yerüstü nəqliyyat baxılmalıdır. Biz prezident aparatına da getmişik. Onun da qəbulunda olmuşuq pandemiyanın vaxtında. Məktublarımıza müsbət şəhərlər olubdur. Amma hamısı yük gəlibdir yerüstü nəqliyyat agentliyə. Sadəcə hamısı olubdur ki, müsahibə olacaqdır, tender olacaqdır, ortada da bir şey yoxdur. Bir dənə daşıyıcı çıxır ortaya, deyir bu yol mənimdir, mən bunu almışam, heç kim bura girə bilməz. Bax, belə hədə qorxu ilə hamını qıraq almışam. Dünyanın heç bir ölkəsində heç bir belə marşrut sistemi yoxdur. Dünyanın heç bir ölkəsində. Necə yəni, səhər bir reis gəlir, tezdəndən gəlir, cəmaatı götürüb apar, ondan sonra bayaq şəkilini göstərir. Ondan sonra gəlir, marşrut öz qapısında yatır. Həyətində saxlayır, yatır. Bir də gedir, axşam çağı Əzbi evdən götürüb, gəlir və səsələm, bunların işləri qutadır. Elə bir ki, orada yaşayan insanların elə bir hissiyatı ilə toxunurlar, hissiyatına toxunurlar. Mən özüm həm Əfqanistan veteraniyəm, həm Azərbaycan müharibə iştirakçısıyam. Mənim kimi minlərlə orada vətən uğrunda vuruşan uşaqlar var, şəhid ataları var, şəhid ailələri var. Nə qədər universitetlərimizdə üstəlik oxuyan tələbələrimiz var, qızlarımız zulüm çəkirlər. Qız gəlin Əzbəyvə şəhərə çıxmaq üçün zulüm çəkirlər. Belədir ki, bir nəfərin əlində də o kənd istədiyi tərəfə fırlayır belə, istədiyi tərəfə fırlayır belə, deyir ki, canı sıxsın, canları sıxsın, oradan ayrı burdun qırağından gəlsin, 1 kilometr yarım piyada geçsinlər. Elə şey olur.